Salam dəyərli izləyicilər, əziz dostlar. Binə qəsəbəsi sağa gedən yolda. Yəni şirin sulu, 2 sotdan artıq həyəti olan. Kürsülüyünə baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 daş kürsülü. Ətrafı geniş açıqlı ev sizə təqdim edirəm. Kombi xətlərinin yeri quraşdırılıb qaydasındadır. Su da çəkilib kombi yerinə qədər. Podvalın girişi qlaq balyasırlarla yığılıb, qəşəng bahalı tarzovka vurulub. Yəni, ev şəxsi yaşayış üçün remont olunub. Daxil olan kimi bizi qarşılığı koridor. Külçətirlərdə yeni stil külçətirlərdəndir. Daxil olan kimi sol tərəfdə evimizin mətbəxi. Aboylar hamısı vurulub qaydasındadır. Dəhlizdə davam edəndə dəhlizin buburusu sol tərəfində isə yerləşir evimizin qonaq otağı. 3.5-in 3-ə uşaq otağı, yəni detsik otaq. Sanitarla sanuzel. Bunun da ölçüsü hardasa 1.50-nin 2-yə. Burada isə bir ailə otağımız 4-ün 4-ə. Bir dənə də 4-ün hardasa 5-ə burada ailə otağımız var. Ev 3 otaq, 1 qonaq otağıdır. Yəni 4 otaqlıdır. Burada isə yerləşir 3.5-ı 7-yə evimizin geniş, mənzərəli, şəbəkə pəncərəli qonaq otağıdır. Qiymət 67 min manat deyilirdi. İndi hal-hazırda 65 min manat deyilir. Şirin suyu, qazı, işığı hamısı da var. Sənəddə ki, fərdi ev tikmək üçün verilən köhnə salxoz sərəncamıdır. Bizi izlədiyiniz üçün təşəkkürlər.